Salam aleyküm, haradayım? Ölçmə dairesine, arkasına, yolun düz qırağındayım. Yolda ne kadar mesafede? Mesafede, düz yolun qırağıdır. Maşrutda düz kapının ağzından keçir. Ölçmənin arkasından ne kadar? 100 metr mesafededir. Gəmidən baxın, yaxınlaşın. Yani, düz arkanın yanındayım. Yeri çok güzel yerdədir. Ümumiyyədə neçə sotdadır? 3 sot, 3 yarımdadır. 3 sot yarımdadır. Yani evden tanışa 4 otaqlı evdir, kombisi ne kadar var? Qiyməti de çok münasibdir. Yani yolun burada torpan sotu neçiyədir? 15 mindir. Her yere yaxındır. 155-156 düz kapının ağzından keçir. Açsın kapı bin maşırta, ged əcəmiyyə, avtovağzala. Yani, bura qarazdır. İsteyen olsa obyekt kimi de istifadə edə bilər işte. İşte. Açsın obyekt kimi, sərsi genişdir. İnşallah oradan da tanış olarıq. Yani bir de evden tanış olarıq. Ya maşın salmaq için ayrıca yer eləyib, qarazdır. Yani burada geçen bir tane həyəti var, sonra da ayaqolusu var, içeride de. Ya bura ayaqoludur, içeride de var, çölde de var. Ya bir de arxada tanış olaq, arxada geniş bağı var. Haradasa 3 sot, 2 sot, haradasa 2 sot, 2 sot yarım bağı var. Yani bağdan tanış olaq. Bura baxın. Cürbəcür ağaclar. Yani burada cürbəcür her meyveden var. Yani qiyməti de çok münasibdir. Yol qırağı olduğu için çok münasibdir. 4 otaqlı evdir. Qiymətini de deyəcəm. Gəlin baxın. Yani burada her şey var. Yani burada toxucu saxlayırlar. O başa kadar bunun həyətidir. Arasa geniş bir sotda o tərəfdə var. Yani bağ baxca banladı xoruzumuzda. Uymadı səsimiz için. İnşallah ağa, bütün ağaclardan var. Ya qiymətini deyim, sonra evin içərisini yer çəkəcəm. Dayan qiyməti deyirəm. Yani burada qəşəng bir set qadı yayda otursam bu sükum olur bura. Qiyməti. Evin qiyməti 62 min manatdır. Real alıcılar gəlsin inşallah danışıq yerdə olacaq. Bütün pəncərələrin raşatkaları var. Dayandı. Raşatkaları var. Evin içərisindən tanışalaq. Gəldim evin içərisindən tanışalaq. Yəni burada bu xalq oldu. Bura gəldi bir dənə geniş böyük zalımız var. Həqiqətən çox genişdir. Yani baxın, hazır kombisi, radiatorları hamısı var. Zalı çox yaxşıdır. Təmir də normaldır. Qəşəng təmiri var. Deyim, lüks təmirdir, yox. Orta təmiri normaldır yəni. Yani yaş, bu hal-hazırda da içində yaşayış var. Al, gir, yaşa da. Yəni, belə pul qoymaya da ehtiyac yoxdur. Gəldi bir dənə burada qəşəng yataq otağımız var. Ölçülər normaldır. Yəni, bir iki gündə qiymətinə görə, bu qiymətə yol qırağı ev demək olar təsadüfən tapılırdı. Yəni, hər dəqiqə olmur. Biz o qaraz deyirdim, onu da qəşək obyekt kimi istifadə edə bilərsiniz. Bir dənə burada qəşək elə bir studiya kukunamız var. Bunun kukuna studiya eləsin, mən 5 otaq kimi istifadə edə bilərsən. Burada bir dənə dediskidir. Bunun ölçüsü normaldır. Gəldi. Bir dənə də burada yataq otağımızdır. Yəni bunun da ölçüsü yaxşıdır. Evin otaqlarında radiator var, yəni bütün otaqlarında radiatorları var, kombi. Kombində işlək vəziyyətdədir. İnşallah əlaqə saxlayın, yoluna qoyaqın. Yəni qiymətinə görə bugünkü gündə çox yaxşı variant.